Salam əziz müdavimlər, biz sizinlə bugün 30-cu sualın izahını verəcəyik. İlk növbədə baxaq ki, bu sual həm dil qrupları, həm xəritə üzrə nəzəri biliklər, həm də təsviri bilikləri bizə izah edir. Burada fikir verə bilərik ki, bizə kodlar verilib, həm dənizlər, həm də verilən ölkələr bizim üçün açardır. İlk növbədə baxaq bir rəqəmi və onun alt hissəsi və digər rəqəmlər. Burada baxaq, bizə verilib Qaradəniz, Ukrayna və Ukraynanın baxın daxili hissəsində bir ölkədir. Əlbəttə ki, bu Moldovaya uyğundur. Biz xəritəyə də baxaraq daha rahat bunu başa düşə bilərik. Və burada verilən belə deyək ki, dil qruplarından roman ən uyğunudur ki, burada bir rəqəminə 2, yəni roman dil qrupu Moldovanlara daha uyğundur. 2-yə keçək. Bizə verilibdir 2 rəqəmi. Rusiya, Latviya sərhəd uyğun olacaq nəyə? Estoniyaya, çünki həm verilən ölkələr, həm sərhəd, həm də dil qrupuna görə Estoniya aiddir, Fin-Ugora. Yəni 2-yə aid olacaq 1. 3 rəqəminə baxaq. Burada 3, 4, 5-ə fikir versək görərik ki, 5 Azərbaycandır, 4 Ermənistan, 3 isə Gürcüstandır. Çünki Xəzər sahili həm Qaradəniz, burada bizim üçün açar rol oynadığı üçün 3 ən uyğun variant Gürcüstan olacaq. Və burada 3 Gürcülər, Kartabil dil qrupudur. Keçəcəyik biz 6, 7, 8-ə baxaq. Burada 6 Türkmenistandır, çünki Xəzərin şərq sahilidir. 7 əlbəttə ki, Özbəkistandır, Qırğızstanla sərhədə malikdir. 6 isə 8 isə Tacikistan olacaq, çünki Taciklər İran dil qrupuna aiddir və ən uyğun variant burada olacaqdır 4, 8. Deməli, 1-ə 2, 2-yə 1, 3-ə 3, 4-ə 8. Cavab C variantı olacaq. Orta səviyyəli bir sualdır. Sadəcə xəritə biliklərinin və ümumi nəzəri bilikləri tam olan bir həm müəllim, həm şagird, həm olimpiyadaya gedən bir şagird üçün yazıla biləcək potensialda bir sualdır.